rəqs qrupunu dəvət eləmək istəyirəm. Əvvəlcə rəqs qrupu haqqında deyim. Mübarək rəqs qrupudur. Gəncə Dövlət Filarmoniyasının solistlərini dəvət eləmişik. Süleyman və Elia. Azərbaycanlıyam. Azərbaycan! Təşəkkürlər, təşəkkürlər. Proqramımızı davam etdiririk. Thank you.
Nasılsınız? Hayır olsun. Sevimli, aziz tamaşaçılarımız. Ve size de teşekkürümü bildiririm. Yeni iliniz mübarek. Çok sağ olun. Biz de sizi tebrik ederiz. Bütün Azerbaycanlıları tebrik ederiz. Yeni iliniz mübarek olsun. Biz de sizi salamlayırıq, bayramımızı təbrik edirik. Başta rəhbəri olmaq şərtiylə bütün Azərbaycan xalqını, dünya Azərbaycanlar həmrəyi günü münasibətiylə və yeni il bayramı münasibətiylə təbrik edirik. Həmişə xalqımızda firavanlıq olsun, xoşbəxt günlər olsun. Təşəkkür edirəm və tamaşaçılarıma demək istəyirəm ki, mübarək rəqs qrupudur və siz Gəncə Dövlət Filarmoniyasının salistlərisiniz. Süleyman və Elə xanım. Təşəkkür edirəm rəqsinizə görə, bu gözəl açılışa görə minnətdaram sizə və sizin bir daha yeni iliniz mübarək olsun və təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Sağ olun.